Zaqatala Mərkəzi Rayon Xəstəxanasının Yolxucu Xəstəliklər Şöbəsinin müdiri İlham Əsənovun kanalə səvdiyi məlumata görə 17 yanvar axşam saatlarında Zaqatala şəhəri ev 13 ünvanında kirayədə yaşayan Azərbaycan Müəllimləri İnstitutunun Zaqatala filialının 1-ci kursunda təhsil alan 5 tələbəsi zəhərlənmə diaqnozu ilə xəstəxanaya daxil olub zərlənən şəxslər aşağıdakılardır. 1996-cı il təvəllüdlü Bərdə rayon sakini Dadaşova Sonaxanım Nurlanqızı, 1996-cı il təvəllüdlü Bərdə rayon sakini Əliyeva Failə 1996-cı il təvəllüdlü Yevlax rayon sakini Baxışova Banuçə Sürədin qızı, 1955-ci il təvəllüdlü Bərdə rayon sakini Hüseynova Ayşə Vüqar qızı və 1995-ci il təvəllüdlü Şəkir rayon sakini rəhimlə Rüfanə Rəşid qızı. Araştırma zamanı məlum olub ki, tələbə qızlarda yanvar ayının 17-si gün ərzində ayrı-ayrı saatlarda ürəkbulanması və qusma ləmətləri olub. Xəstəxananın yoluxucu xəstəliklər şöbəsinə daxil olduqdan sonra tələbə qızlara müvafiq ilkin tibbi yardım göstərilib. Şöbəyə Ürəkbulanma, qusma əlamətləri ilə 5 xəstə daxil olmuşdur. Bu xəstələr qida toksikoinfeksiyasına şübhədir. Xəstəyə lazım xəstələrin hamısına lazım tibbi yardım göstərilib, onlardan analizlər götürülüb və bakteriyoloji laboratoriyaya göndərilib. Hazırda xəstələrin vəziyyəti kifayətdir. Eee, bu dəqiq diaqnozu laboratoriya analizinin cavabı gəldikdən sonra bilinəcək. Hazırda 5 tələbə qızın vəziyyəti kifayəsə bildirilir. Müalicələri Zaqatala Mərkəzi Rayon Xəstəxanasının Yolxucu Xəstəliklər şöbəsində davam etdirilir. İlqareşərov, Ünsaləcaçıyeva və Bəşirəyimov qanlı xəbər.